Dostlarını və müttəfiqlərini seçmə imkanına malik olan dövlətlər təəssüf ki, qonşularını özləri seçə bilmirlər. Onların hansı ölkələrlə qonşu olmaları yerləşdikləri coğrafiyadan asılıdır. Qonşu baxımından bəxti gətirməyən ölkələrdən biri də Azərbaycandır. Dövlət müstəqilliyini bərpa etdiyi ilk günlərdə Azərbaycan bütün qonşuları ilə normal münasibət qurmağa çalışsa da, mənfur qonşusu Ermənistan tərəfindən elan olunmamış müharibəyə cəlb olundu. O illərdə də Ermənistan tək deyildi. Üzdə özünü bizə dost göstərən bəzi qonşularımız müxtəlif yollar və vasitələrlə Ermənistanı dəstəkləyirdilər. Belə qonşularımızdan biri İslam dövləti adlanan İran idi. İran o dövrdən bugünə kimi zaman-zaman Azərbaycana qarşı riyakar davranışlarını davam etdirməkdədir. Mən birinci Qarabağ müharibəsini şəxsi təcrübəmdən, öz gördüklərimdən deyirəm ki, 45 nəfərli əskərlə 6 kəndin azad olunmasında müşahidə etdiyim görüntülər bunlardan ibarət idi. Deməli, düşmən geri çəkildikcə, təbii ki, onun mövqeylərinə baxışı şəxsən mən keçirirdim. Burada gördüklərimiz nədən ibarət idi? İran tərəfindən verilmiş ərzaq payları, İran tərəfindən verilmiş medikamentlər, tibbi lavazimatlar, sigaretlər, İran tərəfindən sursatların belə erməni tərəfinə verildiyinin şahididir. İran tərəfi birinci Qarabağ müharibəsindən bugünə qədər bir mənalı olaraq Azərbaycan şəhidlərinin qanına öz əllərini batırır. İranın rəhbər şəxsləri, hərbi qurumlarının rəhbərləri xəritəyə baxaraq Azərbaycan ərazisinin öz ərazilərinə nisbətdə kiçik olmasını düşünərək Azərbaycana qarşı hərbi ritorika ilə səslənən fikirlər bildirməyə başladı. Bir yandan Azərbaycanın ərazi bütövlüyünü tanıdığını deyən, digər yandan təcavüzkər Ermənistana dəstək verərək əsl simasını, iç üzünü gizlədə bilməyən İran nəinki sivil qonşuluq prinsiplərinə, eləcə də müqəddəs İslam dəyərlərinə, insanlıq münasibətlərinə xəyanət edir. 30 il işğal dövründə Azərbaycanın zəbt edilmiş şəhər və kəndlərinin talan olunmasında erməni qardaşından geri qalmadı. 94-cü ildə atəşkəsdən sonraki mərhələdə ərazilərimiz işğal altında olanda Ermənistan hərbi birləşmələrinin komandirlərinin vasitəçiliyi ilə İran aktiv şəkildə bizim ərazilərimizdə talançılıq fəaliyyəti həyata keçirdi. İşğal müddətində Azərbaycanın əraziləri demək olar ki, tamamilə darmadağın edildi, bütün təbii sərvətlərimiz talandı və Azərbaycanın ərazilərində belə deyək, rəsmi olaraq bir mina tarlaları yaradıldı və bu Ohanyan xəttində bir neçə maniyyə səddindən ibarət olan piyada və tank əleyhinə minaları bu gündə hələ aidiyyəti qurumlarımız təmizləmək üzrədir. Bütün bu fəaliyyətlərin başında isə təbii ki, regiondan olan, xüsusilə də İran tərəfindən Ermənistanın mənəvi və siyasi tərəfdən dəstəklənməsi, İrana müəyyən silah sistemlərini, sursatları, texnikaları Ermənistan tərəfinə ötürməsi, eyni zamanda da təbii ki, Ermənistanın müttəfiqi olan Rusiya tərəfindən belə deyək, hər tərəfli qaydada Ermənistanın dəstəklənməsi Azərbaycana qarşı onun müəyyən döyüş potensialı əldə etməsi ilə nəticələnmişdir. Azərbaycanın öz tarixi torpaqlarını işğaldan azad etməsinə ən azı Ermənistan qədər narahat olan İranın bu davranışını başa düşmək çətin deyil. Çünki Azərbaycanın 44 günlük vətən müharibəsində torpaqlarını azad etməsi İranın bu yerlərdə həm də narkotik ticarətinin qarşısının alınması deməkdir. İran Qarabağ ərazisindən Avropaya qanunsuz narkotik trafiki üçün istifadə edib. İran dövlət nömrə nişanlı yük maşınları ilə qaçaqmalçılar açıq şəkildə narkotik maddələri Araz çayı üzərindən Qarabağa və arxa giriş vasitəsilə Avropaya daşıyıb.
44 günlük vətən savaşımızdan 2 ildən artıq vaxt keçməsinə baxmayaraq, hələ də bəzi dövlətlər Azərbaycanın qələbəsini həzm edə bilmirlər, həzm etmək istəmirlər və reallığına barışmaq istəmirlər. Bu, əlbəttə ki, çox böyük təsir doğurur. Ona görə ki, Azərbaycan 44 günlük savaşda bütün dünyaya sübut etdi ki, beynəlxalq güclərin 28 ildən artıq müddətdə həll edə bilmədiyi bir məsələni məhz Azərbaycan ordusu, Azərbaycan əskəri öz gücünə, öz qətiyyəti, öz əzmkarlığı və öz motivasiyası hesabına qazanır. Bütün zamanlarda İrana dostca bir yanaşma sərgiləyirdi. Ərazilərimiz işğaldan azad olunandan sonra Cənab Prezidentin Cəbrayıl bölgəsində səfəri zamanı Xudafərin körpüsünü göstərərək bu körpü bizim dostluq körpümüzdür deyən İranın mesajımız var idi. Yəni bundan sonraki mərhələdə müharibə bitdi, 44 günlük müharibədə Azərbaycan silahlı qüvvələri, Azərbaycan xalqı, müzəffər xalq olaraq növbəti mərhələdə İrana dost bir dövlət kimi, dost, qonşu dövlət kimi yanaşacağımızın mesajı idi. İran qarşılığında nə etdi? İran sonuncu təlimlərlə Azərbaycana qarşı ermənilərdən daha çox ermənilik edəcək bir fəaliyyətlər icra etməyə başladı. Qələbə əldə olunub, Azərbaycan-İran sərhəddinə Azərbaycan qüvvələri yerləşdirib, bizim sərhədlər bərpa olunub. Hamımız gözləyirdik ki, bundan sonra İran bəlkə də öz fəaliyyətlərinə korreksiyalar eləyər, real belə deyək, vəziyyəti doğru dürüst dəyərləndirir. Lakin məlum olduğu kimi İran sözdə bir şey dedi, bizi qələbə münasibəti ilə təbrik etdi. Amma əslində isə Ermənistanı silahlandırmaqda davam elədi. Bugün də Ermənistan tərəfindən səslənən bəyanatlar heç də artıq bizi belə deyək, təəccübləndirmir bugünkü belə deyək, prizmadan baxdıqda. Niyə təəccübləndirmir? Yəni, İranın nədənsə qırmızı xətləri həmin belə deyək, azad olunan ərazilərin sahibi ilə Azərbaycanla qonşuluq etmək əvəzinə nədənsə Ermənistanın dərdini çəkməkdədir. Ermənistan ilə İranı birləşdirəcək ortaq nöqtə demək olar ki, tapmaq mümkün deyil. Onları tək birləşdirən yeganə ortaq fikir bu türk düşmənçiliyidir. İl davam edən işğala, azərbaycanlıların öz torpaqlarından qovulmasına, məscidlərin, İslam ibadətgahlarının erməni işğalçıları tərəfindən təhqir olunmasına göz yuman İranın Qafanda konsulluq açması və Ermənistanın Təbrizdə konsulluq açmasının gündəmə gətirilməsinə şərait yaratması vicdanlı və dürüst davranış hesab edilə bilməz. Azərbaycanın qardaş Türkiyə Cumhuriyyəti ilə dostluq münasibətinə və iki qardaş ölkə arasında imzalanan Şuşa bəyannaməsinə qısqancılıqla yanaşan İran dərhal Qafanda və Təbrizdə konsulluqların açılışını elan etdi. 44 günlük savaşda yəni ərazi keçib Azərbaycan ərazilərində peyda olan İranlı silahlı qüvvələr, o cümlədən sonra bizim əks-hücum əməliyyatlarına problem yaradan qüvvələr bugün də həmin o destruktiv fəaliyyətini davam etdirirlər və təcavüzkar işğalçı Ermənistana həm maddi, həm də mənəvi dəstək olur. Maddi dəstək ondan ibarətdir ki, onlara deməli, silah-sursat ötürürlər, onların deməli, hazırlanması üçün, yəni həm ordusunun, həm də separatçılarının, revanşist qüvvələrin hazırlanması üçün əllərindən gələni etməyə çalışırlar. Eyni zamanda da mənəvi dəstək ondan ibarətdir ki, özləri bildiyi halda yenə də o səhvlərə yol verilir. Səhvlər də ondan ibarətdir ki, deməli, dini, əqidəmizi,
müqəddəs amallarımızı təhqir edən Ermənistana dəstək olmaqda davam edirlər. Əlbəttə ki, bu da bizdə böyük dərin təsir hissi oyadır. Araz boyu ərazilərdə keçirdiyim təlimlərə qədər əslində İran bizə dost görünüb də arxada düşmənçilik mövqeyində olan bir fəaliyyətlər həyata keçirdi. Amma bunları gizli həyata keçirdilər. Yəni, siyasətən və hərbi yönlü fəaliyyətlər olaraq bu qədər qabartmırdılar. Amma bu sonuncu mərhələdə, yəni gəldiyimiz vəziyyətə görə İran Ermənistanın maraqları üzərinə özünün düşmənçiliyini açıq müstəviyyə yatırdı. İranın Azərbaycanla bağlı, Cənubi Qafqazda sülhün və sülhün bərqərar olması ilə bağlı siyasəti birmənalı olaraq yanlışdır. İran daxili problemlərdən diqqəti yayındırmaq, beynəlxalq ictimaiyyəti, region dövlətlərini İran daxilindəki problemlərdən yayındırmaq məqsədi ilə Cənubi Qafqaza, xüsusən də Ermənistanla əlaqələri formalaşdırmaqla, hərbi əlaqələri dərinləşdirməklə yayınmağa çalışır. Son dövrlərdə Azərbaycan sərhədinə qoşun yığaraq hərbi təlim keçməsi də onların qələbəmizi həzm edə bilməməsinin bir göstəricisidir. Ancaq İranın Azərbaycanla sərhəddə 30 ildə ilk dəfə irimiqyaslı hərbi təlimlər keçirməsi səmərəsiz və özündən xoflu əzələ nümayişidir. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin də dəfələrlə bəyan etdiyi kimi, ölkəmizin hərbi qüvvələri bütün təhdidlərin qarşısını almağa, bütün təxribatlara qarşı lazımi şəkildə cavab verməyə qadirdir. Ermənistan 2-ci Qarabağ müharibəsində məğlub olub. Ordusu darmadağın edilib. Və məğlub edilmiş ölkə özünü belə apara bilməz. Ona görə bizim bütün addımlarımız əsaslıdır. Düzdür, bəzi Ermənistanın xarici havadarları bizi nədəsə günahlandırmaq istəyirlər. Onların cavabını da mən vermişəm. Yenə də nəsə banlasalar yenə də verəcəm. Bu məni dayandırmaz. Amma fakt odur ki, biz öz haqqımızı tələb edirik və Azərbaycanın haqlı olması böyük beynəlxalq aktorlar tərəfindən sual altına qoyulmur. Bir sözlə, müharibədən keçən 2 il ərzində biz öz siyasətimizi davam etdirmişik. Biz 2 il ərzində böyük quruculuq işləri görmüşük. Qarabağı və Şərqi Zəngəzuru faktiki olaraq yenidən qururuq və quracaq və eyni zamanda ordumuzu gücləndiririk və gücləndirəcəyik. Və Ermənistan bilməlidir ki, bizi indiki çərçivələrdə saxlayan hansısa Ermənistan havadarının bəyanatı deyil. Bizim öz siyasətimizdir. Biz heç kimdən qorxmuruq, heç kimdən çəkinmirik. We'll be right back.
Bugün İran İslam Respublikası ile Azerbaycan arasında artan gerginliğin sebepkarı bu ülkenin şovinist rejimidir. Bu rejim ona göre narahattı ki, 2. Qarabağ müharibəsində Azərbaycan ordusu Ermənistan hərbi birləşmələrini darmadağın etməklə bölgədə geosiyasi üstünlük əldə etdi. İran isə heç vaxt qonşuluğunda güclü Azərbaycan görmək istəməyib. Ona görə də işğal dövründə olduğu kimi yenə də Ermənistana hərbi yardım göstərməyə davam edir. Son günlərdə Ermənistana göndərilən Dehlaviyeh və Almaz tank əleyhinə idarə olunan raket sistemləri bu dəstəyin açıq göstəricisidir. İran oktyabrın sonunda 500 ədəd Dejlaviye raketlerini, tank əleyhinə idarə olunan raketlerini və 100 ədəd də Almaz raketlerini, eyni sinifə aid olan raketlerdi, Ermənistana ötürüb. Və bu prosesdən bir ay keçməmiş biz kütləvi şəkildə 2 dəfədə 27 nəfər İran vətəndaşının Qarabağ ərazilərinə gəlməsini və orada şübhəli fəaliyyətlərdə olmasını izləmişik. Maraqlı olan məsələ budur ki, raketlər verilir, bir ay sonra da İrandan nümayəndə heyəti gəlir. Bu nümayəndə heyəti niyə görə Qarabağa bizim icazəmiz olmadan buraxılıb? Bu başqa bir məsələdir. İkinci bir məsələ, gələn İranlıların əksəriyyəti, demək olar ki 22 nəfəri Xuzistan vilayətinin vətəndaşlarıdır. Xuzistan vilayətində İzeh şəhərində yaşayırlar. Bu şəhərdə İran İnqilabı Keşikçilər Korpusunun casus diversiya qruplarının hazırlanması üçün bir təlim bazası var. Və erməni dili də bu İzeh şəhərində çox yayğındır. 44 günlük müharibədən sonraki mərhələdə Ermənistan Silahlı Qüvvələrinin hərbi silah-sursat arsenalında ciddi çatışmamazlıq var. İndi bu komplektləşməni İran həyata keçirmək istəyir. Xüsusən də sonuncu məlumatlarda 100 ədəd almaz bir tank əleyhinə idarə olunan raketlərin, 500 ədəd Dehlaviyə tank əleyhinə raket komplekslərinin Ermənistana hədiyə edilməsi növbəti mərhələdə bu silahların Azərbaycana qarşı istifadə oluna biləcəyini kimi qiymətləndirməliyik ki, bu da İranın istəyidir. İranın istəyi də bu konfliktin bitməməsi üzərinədir. İran uzun illərdir, təxminən 40 ilə yaxındır ki, öz ordusunu modernləşdirmək, yeniləmək, xüsusən də silah texnika parkını yeniləmək üçün müəyyən layihələr həyata keçirir. Lakin bu layihələrdə fundamental elmi nəzəri bazalar özünü əks etdirmir. Mən bunu faktlarla söyləyə bilərəm. Məsələn, İranın zirehli texnika parkı bir mənalı olaraq Sovet ordusunun 60, 70, 80-ci illərinin, əsasən 70-ci illərinin elmi nəzəri bazası əsasında yaradılan texnikalar əsasında formalaşır. Məsələn, bu yaxınlarda Ermənistana verildiyi haqda yayılan məlumat əsasında tank əleyhinə idarə olunan raket sistemi, Sovetin Kornet tank əleyhinə idarə olunan raket sisteminin sürətidir. Kimin faktlar bizə onu deməyə əsas verir ki, İran hərbi texniki imkanları Sovet ordusunun 60-cı illərinin, 70-ci illərinin elmi nəzəriyyəsi əsasında formalaşmış texnikalar, silahlar əsasında formalaşır. Azərbaycan, cənub qonşusunun təxribatları ilə üzləşdiyi bir məqamda növbəti zərbəni 2020-ci ilin noyabrın 10-unda Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Rusiya Federasiyasının Prezidenti Vladimir Putin və Ermənistanın Baş Naziri Nikol Paşinyan tərəfindən imzalanmış üçtərəfli bəyanata əsasən Azərbaycan ərazilərində müvəqqəti yerləşdirilmiş Rusiya sürməramlarından aldı. Yeganə vəzifəsi razılaşmanın həyata keçirilməsinə nəzarətin effektivliyini artırmaq üçün atəşkəsə nəzarət etməyə olan Rusiya sürməramları deyəsən artıq məramlarının nə olduğunu unudublar.
Rusya sülh məramlılarının nəzarəti altında olan bölgədə Rusya sülh məramlılarının vasitəsilə İran Qarabağ ərazisində bir oyunçuya çevrilmək istəyir. Oyunçuya çevrilmək əslində İranın düşmənçiliyinin açıq müstəvidə açıq düşmənçiliyə keçməsinin ilk addımlarıdır. Biz bunu nədə görürük? Artıq İranın 27 nəfər vətəndaşının, İran vətəndaşının bizim ərazilərdə terrorçuluq fəaliyyəti icra edə biləcək bir fəaliyyətlərin içərisinə girməsidir. Rusiya sülh məramlıları bu günləri BMT o tələbləri çərçivəsində fəaliyyət göstərmirlər. Bu gün dünyada 20 sülh yaratma missiyası var. Yəni sülh məramlı qüvvələr var. Onların 13-ü məhz BMT nizamnaməsi çərçivəsində fəaliyyət göstərir. 7-si isə BMT nizamnaməsindən sanki yəni mandatdan kənar fəaliyyət göstərir. Rusiya sülh məramlıları o mandatdan kənar fəaliyyət göstərsələr də, amma onlar öz vəzifə borclarını elə yerinə yetirməlidirlər ki, həm qərəzsiz olsunlar, həm də neytral mövqe tutsun. Amma bu günləri gördüyümüz mənzərə ondan ibarətdir ki, Rusiya sülh məramlıları qərəzlidirlər. Xüsusən Azərbaycan mətbuatına, ictimaiyyətinə, Azərbaycana qarşı qərəzləri açıq-aydın bir uza verir. Onların nəzarəti altında olan müvəqqəti o ərazilərdən bizim mövqələr atəşə tutulur. Onlar bunu öz saytlarında, rəsmi mətbuatında göstərmirlər. Göstərəndə də elə göstərirlər ki, heç onu cümləni oxumaqla başa düşmək olmur ki, bu kim tərəfindən atəş açılır. Yəni bunun özü qərəz, yəni bu sülh yaratma missiyasına zidd olan bir addım. Üçtərəfli razılaşmaya əsasən artıq 2 ildən çoxdur. Azərbaycan ərazisində yerləşdirilmiş kontingentin çətiri altında olan erməni silahlı birləşmələri Azərbaycan torpaqlarını tərk etməyiblər. Bu azmış kimi erməni silahlıları sürməlamların Çini üzərindən Azərbaycana qarşı yeni təxribatlar törədirlər. Ötən dövr ərzində artıq neçə dəfə geniş miqyaslı təxribatın qarşısı Azərbaycan silahlı qüvvələri tərəfindən alınıb. Sonuncu geniş təxribat cəhdi bu ilin sentyabrında baş vermişdi və bu təxribatın da cavabını ermənilər lazımi şəkildə aldılar. Həmin postlarda erməni silahlılarına aid olan hərbi geyimli olan belə də şəxsləri də müşahidə etdik. Onun danışıq aksentindən də, geyim formasından da, qolunda sülh məramlılara aid olan mavi rəngli şevronun olmaması, baş geyiminin tamamilə heç bir dünya ordusunda mövcud olmayan bir şəkildə, yəni baş geyimində biz bayraq gördük, Rusiya bayrağı. Belə bir geyim forması dünyanın heç bir ordusunda mövcud deyil ki, rəngli bir şeyi səhra geyimində, baş geyimində gəzdirəsən. Buna görə də biz Rusiya sülh məramlılarından nəyə görə həmin ərazilərə Almanı buraxacaq, Fransızı buraxacaq, Ermənini buraxacaq, Gürcü nömrəli maşını buraxacaq, nə bilim, Fransadan gələnləri buraxacaq, Pegovu buraxacaq, Nancy Pelosi-ni hamını buraxacaq, söhbət gəlib Azərbaycana çıxanda Azərbaycanını buraxmayacaq. Kim ki deməli ermənini dəstəkləmək üçün ora gəlib çəkiliş aparacaqsa onu buraxacaqlar, söhbət gəlib Türkiyə və ya Azərbaycan jurnalistinə çıxdıqda isə bu məsələ dayanacaq. Bu bizim üçün qəbul edilən deyil. Bir daha bu onu göstərir ki, sülh məramlı kontingent bitərəf və neytrallığını ilə bərabər bizim üçün legitimliyini də itirib. Rus sülh məramlı kontingentinin nəzarəti altında olan Laçın dəhlizi vasitəsilə Ermənistan ərazisindən silah-sursat, hərbi texnikalar daşınır. Buna ən bariz sübut isə 10 noyabr bəyanatının imzalanmasından sonra Azərbaycan ərazisində Ermənistanda istehsal olunmuş 2700-dən çox minanın aşkarlanmasıdır. Həmin minaların istehsal tarixi 2021-ci il göstərildiyindən bu hərbi sursatın məhz Laçın dəhlizi ilə daşındığına şübhə yeri qalmır. Sülh məramlıların Qarabağdakı fəaliyyətinin əslində biz fəaliyyətsizliyinin nəticələrini son zamanlar daha çox müşahidə edirik. Nədə müşahidə edirik? İndi biz belə deyək, onların beynəlxalq bir mandatı olmadığı üçün ruslar onlara sülh məramlı deyir. Mən hər zaman deyirəm ki, onlar Cənub Hərbi Dairəsinin bir hərbi hissəsidir və bu bölgədə Cənub Hərbi Dairəsinin komandanlığına nə kimi göstərişlər alırlar. Onu bildikləri qədər əskərcə, hərbiçilərcə icra edirlər və nəticə etibarilə əslində onların beynəlxalq
sülh məramlılar öz fəaliyyətlərini necə icra edərlərsə, onlardan çox uzaqdırlar. Nədən bir tərəfli qaydada Ermənistanı və qeyri-qanuni birləşmələri, separatçıları dəstəkləyəcək bir çox addımları var. Bütün bunları görməzdən gələn dırnaqarası sülh məramlı kontingent, hətta xarici ölkə vətəndaşlarının, xüsusilə Ermənistana sevgisi və diqqəti ilə seçilən İranlıların qeyri-qanuni şəkildə Azərbaycan torpaqlarına girməsinə şərait yaradır. Demək ki, Rusiyanın bizim ərazilərimizdə olan kontingenti sülh məramlı yox, erməni məramlıdır. Maraqlıdır ki, Ermənistan və onun Qarabağda formalaşdırmağa çalışdığı qondarma separatçı rejim sülh məramlı kontingentin fəaliyyətindən eninə boyuna razılıq edir. Məsələn, Ermənistanın baş naziri Nikol Paşinyan dəfələrlə Rusiya sülh məramlılarının xidməti müddətinin uzadılması məsələsini aktuallaşdırmağa cəhd göstərib. Təbii ki, onun bu tələskənliyinin arxasında nələrin dayandığını anlamaq çətin deyil. Elə bu günlərdə ki, Almanya mətbuatı, yəni separatçıların yanına öz jurnalistlərini göndərir və bütün bunlara da Azərbaycan jurnalistlərinə imkan yaratmayan, şərait yaratmayan sülh məramlılar həmin o jurnalistləri çox rahat şəkildə, deməli, Azərbaycan ərazisinə, Azərbaycan icazəsi olmadan buraxırlar. Və onlar da oradan çox qərəzli materiallar hazırlayır. Qarabağdakı separatçı rejim də Ermənistanın bu arzusu ilə şəridir. Məsələn, Qarabağ separatçılarının dırnaqarası dövlət naziri Ruben Vardanyan da Qarabağdakı Rusiya sülh məramlılarının mandatının müddətinin uzadılması, onların sayının artırılması məsələsini gündəmə daşımağa çalışır. Təbii ki, Vardanyan bu fikirlərlə özünün də təmsil olunduğu qondarma qurumun ömrünü uzatmağa çalışır. Rusiya sülh məramlı qüvvələri hazırda bölgədə sülh üçün fəaliyyət göstərmir. Əksinə, Rus sülh məramlılar hazırda daha çox sülhün pozulması və erməni terrorizminin güclənməsi istiqamətində cəhdlər edirlər. Ermənistanın və onun havadarlarının təxribat xarakterli əməllərinə Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev çıxışlarında birmənalı və qətiyyətli şəkildə cavab verib. Elə noyabrın 8-də Şuşada hərbçilər qarşısında çıxışı zamanı da prezident bildirdi ki, bu günədək baş verən proseslər Ermənistan üçün dərs olmalıdır və Ermənistan heç kəsə güvənməməlidir. İkinci Qarabağ müharibəsinin dərsləri Ermənistan tərəfindən unudulmamalıdır. Və onlar bilməlidirlər ki, odla oynamaq onlara baha başa gələcək. Əgər kimsə orada, istər iqtidar, istər müxalifət, istər hansısa xaricdən göndərilmiş, öyrədilmiş ünsür yenidən bizə qarşı hansısa bəd fikirdə olmaq fikrindədirsə, o bizim yumruğumuzu bir də görəcək. Və son iki ilin tarixi bunu göstərdi, hətta bu il. Fərrux əməliyyatı, qisas əməliyyatı, 13-14 sentyabr Ermənistan-Azərbaycan sərhədindəki hadisələr. Bunlar Ermənistan üçün dərs olmalıdır. Biz bu dərsi öyrədirik və ümid edirik ki, nəhayət onlar bunu anlayacaq və boyunlarını büküb, öz daxili işlərlə məşğul olacaqlar. Bizim torpağımıza göz dikməyəcəklər. Qarabağa göz dikməyəcəklər. Qarabağ bizim torpağımızdır. Orada yerləşən Rus sülh məramlılar müvəqqəti yerləşiblər. 10 noyabr 20-ci ilin bəyanatında onların müddəti göstərilir. Və əgər kiməsə bel bağlayırlarsa, yenə də faciə ilə üzləşəcəklər. Sevindirici haldır ki, uğurlarımızı həzm edə bilməyən, Azərbaycanın qüdrətli bir ölkə olması ilə barışmaq istəməyən dırnaqarası qonşularımızla yanaşı, hər zaman yanımızda olan Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimizdir deyən qardaş Türkiyədə var.
Bu qardaşlıq bizə qürur və xüsusi bir güc verir. Azərbaycan son bu təlimlə, keçirdiyi təlimlə Şuşa bəyannaməsinin ərazidə tətbiqini dünya ictimaiyyətinə nümayiş etdirmiş oldu. Bu bir dostluq, qardaşlıq, təhlükəsizlik və təhdidlərə qarşı birgə fəaliyyət planının həyata keçirilməsi kimi də qiymətləndirilə bilər. İstənilən halda Azərbaycan ilə Türkiyə silahlı qüvvələrinin müxtəlif qoşun növləri, xidmətləri arasında bu qədər sıx təmasda təlimlərin keçirilməsi böyük bir nailiyyət. Təlimlərin coğrafiyasına baxın. İymişli Astara, deyək ki, Cəbrayıl da yeni işğaldan azad olunub, orada da ilk dəfə ola bilirdi. Amma İymişli Astara Azərbaycan üçün yeni bir təlim coğrafiyası kimi yaddaşlara yazıldı. Maaş etdirdik ki, biz bu təhdidlərə istənilən ərazidə, istənilən coğrafiyada, günün istənilən vaxtında suda, quruda və havada reaksiya verməyə hazırıq. İstər 44 günlük vətən müharibəsi zamanı, istərsə də qələbəmizdən sonra ötən 2 il ərzində Türkiyənin Azərbaycana olan münasibətini bütün dünya gördü. Dost da gördü, düşmən də. Bu qardaşlığa dostlarımız sevinir. Düşmənlərimiz isə paxıllıqlarını gizlədə bilmirlər. Post-müharibə dönəmində Azərbaycan ordusunun yeni bir inkişaf mərhələsinə qədəm qoyması, Türkiyə ordusu modelinə keçməsi, artıq qürurla səsləndirdiyimiz iki dövlət, tək millət, tək ordu deyimi və sonuncu qardaş yumruğu adlanan təlimlərimiz bizi sevməyən dövlətlərin sözün həqiqi mənasında yuxusunu ərşə çəkib. Bəli, yolumuz davam edir, yeni uğurlara, yeni qələbələrə doğru.